Azərbaycana ithal olunan çörək mayaları, hazır çörəkçilik tozları gömrük rüsumundan azad edilib. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Bəs çörəyin hazırlanmasında istifadə olunan bu əlavələrin gömrük rüsumundan azad edilməsi çörəyin qiymətinə necə təsir göstərəcək? Qərara əsasən ölkə ərazisində ithal olunan maya kulturaları, çörəkçilik mayaları, hazır çörəkçilik tozları gömrük rüsumundan azad edilib. Hər kəsi maraqlandıran məqamsa çörək və çörək məhsullarıdır. Mayanın bəzi xaricdən ithal olunan komponentlərinin hamısına kömrük rüsumu götürüldü. İstihalı artıra bilərik. Yəni, bu müəyyən dərəcədə çörək sisteminə çox böyük təsiri var. Rusiya Federasiyasından gəlirdi, Ukraynadan gəlirdi. Yəni, müəyyən dövlətlərdən biz alırdıq onları. Müsağ olsun da hökumətimiz kömrükdən azad elədi bunları. İqtisadçı ekspert Eyüb Kərimli bu qərarı un məhsullarının yerli istehsalında əlavə bahalaşmaların qarşısını almaq üçün atılan addım adlandırdı. İlin sonuna dək qüvvədə olacaq qərar həmin sahədə çalışan sahibkarların fəaliyyətinə müsbət təsir göstərəcək. Hazırda dünyada buğdanın qiyməti artıq 400 dolları keçmişdi və bu da çörək və belə deyə, un məmulatların qiymətinin artmasına gətirib çıxara bilər. Nazirlər Kabineti tərəfindən verilən qərar hesab edirəm ki, bunun qarşısını almaq üçün müəyyən belə deyə, tədbirlər planıdır və bu öz bəhrəsini verəcək. Belə ki, həmin o buğdada və digər qida sektorunda olan qiymət artımını tənzimlənəcək və qiymətin daha da artmasının qarşısını alacaq. Gömrük rüsumundan azad olunan digər məhsullara gəlincə, siyahıda balıq və digər dəniz mənşəli heyvanlardan məhsullar da yer alıb. Bundan başqa, ölkəyə gətirilən bir sıra tərəvəz bitkilərinin toxumları, qida məhsullarının sənaye istehsalı üçün istifadə edilən ətirli maddələrin qarışıqları da gömrük rüsumundan azad olunub. Turanə Tağızadə, Ələkbər Baxşıyev, ATV Xəbər.